Hello dəstəkanız. Bugünkü videoda mən sizə 31 yanvarda keçirilmiş sınaq imtahanında olan sualların izahını verəcəm. Gəl birinci sualdan başlayaq. Find the correct definition. Düzgün tərifi tapın. Taylor ə, dərsi demək idi. Hansısa şey, şey var dostlar. Burada B variantı, Maclauras ilə eyni mənaya gəlir. Düzgün cavab B variantı olacaq burada. İkinci sual Choose the correct pronoun, düzgün əvəziliyi seçin. Burada əsas diqqət edirik felə, fel təşkəldədi. Əgər felin sonunda s şəkilçisi varsa, onda burada 3-cü şəxsin təkində olan əvəziliyi işlənməlidir və burada köməkçi olaraq miyəli əvəziliyi verilib ki, o da 3-cü şəxsin təkindəydi, ki cinsində və burada he əvəziliyi olacaq. Yəni ort düzgün cavab B variantı. 3-cü sual. Choose the correct translation, düzgün tərcüməni seçin. Bazar N ertəsi mandi adından düzgün cavab C variantı. 4-cü sual. Choose the correct variant, düzgün variantı seçin. It's cold and snowy. Soyuq və qarlı olan fəsil hansı fəsildir bizdə? E, qış fəsilidir. Düzgün cavab A variantı. Winter. 5-ci sual. Choose the word with meaning time. Zaman bildirən sözü seçin. Burada düzgün cavab C variantı olacaq. Today. 6-cı sual. What sound does this begin with? Hansı səslə başlayır verilmiş söz? Summer sözü verilib və bu s səsi ilə başlayır. Əziz şagirdlərsiniz, və hərfi qarışdırmayaq. E, transkripsiyanın içərisinə verilən səslərdir. Və əlavə olaraq e, burada s səsi verilib. Bu e, amma hərf olaraq e, bu s kimi tələffüz olunur. Bunu yadda saxlayaq. 7-ci sual. Otezit bu nədir? Şəkildə gördüyümüz küçədir və küçə street adlanır. Düzgün cavab E variantı. 8-ci sual. This is a boşluq verilib və şəkil var burada. Bu nədir? Bu yapışqandır. Yəni glue. Düzgün cavab D variantıdır. Cümləni tamamlayaq. This is a glue. Bu yapışqandır. 9-cu sual. Choose the correct answer. Düzgün cavabı seçin. A doctor, yəni sən həkimsən. Bunu cavab olaraq ya no am no, I no. Yes I am cavab verməli. Burda no I am not var və o cavabı seçirik. Diqqət eləməliyik, burada to be ilə sual verilib və əgər sən deyə sual verilsə, mən deyə də cavab verilməlidir. 1-ci sual. Choose the correct translation. Düzgün tərcüməni seçin. Collection kolleksiya deməkdir. Düzgün cavab C variantı. Bu qədər əziz şagirdlərimiz. Sualların izahı burada yekunlaşdı. Növbəti sınaq imtahanlarında sizə uğurlar. See you later.